Xoş gördük dəyərli Rəqs TV izləyiciləri. Biz bugün Nərimanov rayonunun Həsən Əliyev küçəsi 21 ünvanındayıq. Burada aprel şəhidi Mahir Mirzəyevin ailəsini ziyarət etməyə gəlmişik. Mahir Mirzəyevin ailəsi burada 18 kvadrat metrli bir evdə yaşayır. Atası, anası, bacısı. Bu ailənin vəziyyəti çox acınacaqlıdır. Biz bu haqda məlumat alan kimi dərhal bu ailəni ziyarət etmək qərarına gəldik və bugün də bu onların ümumi yaşadıqları, ümumi yaşayış yerinin, həyətin giriş qapısındayıq, görürsünüz. Və indi istəyirik ki, biz içəri keçək, ailənin yaşadığı ünvanla sizi tanış edək. Baxın, dəyərli izləyicilər, Mahir Mirzəyev bu həyətdə yaşayıb, bu həyətdə böyüyüb. Biz indi onun yaşadığı evlə sizi tanış edəcək. Baxın, burada yeni tikililər var hətta evin arxasında. Baxın, baxın, bu dar dalanlarla keçirik. Bu dar dalanlarla keçirik. Və gəlib evə çatırıq. Burada yaşayırlar. Bir daha xoş gördük, dəyərli izləyicilər. Mən girişdə də məlumat verdiyim kimi biz Mahir Mirzəyevin evinə qonaq gəlmişik və gələrkən təsadüf nəticəsində əsgər ailələrinin dəstək ictimai birliyinin sədri Mətanət xanım əsgər qızını da burada gördük. Sizi də xoş gördük, salamlayıram. Və bizim şəhidin atası Sabir müəllimlə bu günlərim söhbət edəcəyi. Əslində, çəkilişdən əvvəl də Sabir müəllim bu haqda danışmaqdan utandığını bildirdi. Mən onu çox yaxşı başa düşürəm, çünki şəhid ailəsi, şəhid atası, şəhid valideyni hər hansısa bir şəraitindən şikayətləməməlidir. Çünki bunu öncədən buna yetkili olan dövlət məmurları onlarla maraqlanmalıdır. Onların bu şəraitdə yaşamaması üçün əllərindən gələni etməlidirlər. Bu hansı rayon gedir? Üzə Mətanət xanımdan soruşum. Hansı rayon? Nərimanovdur. Nərimanov. Bəli. Nərimanov rayonunda yaşayırlar Sabir müəllimgil. Şəhidimiz də elə bu rayonda yaşayıb və bu rayonda təhsil alıbdır. Şəhid olarkən çox təəssüf ki, özünüz gördünüz şəraitsizlik. Məcbur olublar nənənin evindən qəhrəmanımızın nəşini götürsünlər. Bu çox ağrılı bir məsələdir. Hər kəs öz evindən çıxanda yaxşıdır. Çünki bu evdən çıxıb o silahlı qüvvələr sıralarına, həqiqə hərbi xidmətə yola düşübdü və bu neçə ildə mən bu ailə ilə çox yaxın bir təməslarım var. Yaxşı bilirsiniz ki, Sabir müəllim həm də əsgər ailələrinə dəstək ictimai birliyinin sədr müavinidir. Amma hər dəfə kimlərinsə problemini qabardanda ona deyəndə ki, sizin şərait, həmişə deyirdi ki, mən sonra və bilirsiniz, artıq valideynlər övladlarını itirəndən sonra tez-tez xəstələnirlər. Müxtəlif problemləri olur və Mahirin döyüşçü yoldaşları, məktəb yoldaşları bu ailəyə tez-tez gəlir və bu günlərdə Sabir müəllim dedi ki, çox utandım, 6-7 gəncimiz gəlmişdi bizə, bizi ziyarət eləməyə yer olmadı oturmağa. Qayıtlar dedilər ki, bu haradır, bu yataqxana kimi veriblər, ya eviniz var, hələ orada təmirdir. Deyir, onlar biləndə ki, yox, biz bu şəraitdə yaşayırıq, bu mənə çox pis təsir elədi. Zahar, sən özün görürsən, əgər gənc gəlir, görürsə, bir qəhrəmanın valideynləri belə bir ağır şəraitdə yaşayır. Səncə onlar döyüşə, əskərliyə ürəklə gedərlər, bu vətənə ürəklə xidmət eləyərlər. Hər zaman onların gözü arxada olar ki, mənə bir şey olsa mənim valideynlərimə nə olar. Bugün gənc, bugün əskər, bugün zabit, hər bir kəs, hərbiçi bilməlidir ki, əgər bu insanın başına vətən yolunda bir hadisə gələcəksə, dövləti xalqı onun arxasındadır. Bugün, bəli, dövlətimiz bu qəbildən olan insanların arxasındadır. Cənab Prezidentimiz hər zaman bu qəbildən olan insanlardan bağlı müxtəlif sərəncamlar, fərmanlar, əmrlər imzalayır. Xanım Mehriban Əliyevan da xüsusilə bu həssas qruplara münasibətini gözəl bilirsiniz. Amma digərin ki, niyəsə məmurlarımız, xüsusilə rayon icra hakimiyyətləri bu məsələlərə çox loyal yanaşırlar. Bu nə yanaşmadır? Necə yanaş? Şəhid ailəsi 18 kvadratda yaşamalıdır. Niyə yaşamalıdır? Niyə? Gəlin gedək, görək, məmurların birinin 18 kvadratlıq evdə yaşamalıdır. Bir qədərinə bir adam üçün yaşamaq üçün 21 olmalıdır, deyəsən, bir nəfərlik. Yoxsa səhv edirəm. Onu mən bilmirəm, o kriteriyaları bilmirəm, amma 3 böyük yetkin adamın 18 kvadratda özü də baxırsınız ki, bir balaca yerdir.
Tutaq ki, insanın Azərbaycanlıyıq, bizim rayondan qonağımız gələr, özü dediyi kimi dostları gələ bilər. Bu nə ayıb bir şeydir ki, bir şey, gəlin görək, bir məmurun hansınınsa şəraitsiz evini görmüşsünüz, hansısa məmur 15 kvadrat, 18 kvadratda yaşayır, bunu eşitmişsiniz, yox. Bəs bu ailələr niyə elə şəraitdə yaşamalıdır? Mən istəyirəm biraz Mahir haqqında danışım Sabir müəllimlə. Neçə nə qədər idi xidmət eləyirdi və harda xidmət eləyirdi? Mahir gözəl, sakit, əlaçı, savadlı gənclərdən idi. Yüksək ballarda oxudu, məktəbi qurtardı, vətənpərvər idi. Hər sahədə Mahir idi. Adını qoyduğu kimi adını Mahir qoydum ki, 5 dil bilirdi. Könüllərdə çalışmışdı. Hər yerdən fəxri fərmanlı təltiflər. Magistraturaya qəbul oldu Qafqaz Universitetinə. Hərbi xidmət vaxtı da qala bilərdi, dedi, yox, bir illik borcumu mən verim. Xidmətin borcumu çox vətənpərvər uşaq idi. Gəncəyə getdi, Nərimanov rayonundan yola salındı 15-ci ildə, 16-cı ildə də Gəncəyə oradan da tərtər istiqamətində xidmət edirdi ön cəbhədə. Özü seçmiş oranı. Bəli, bu 16-cı il hadisələrində... Nə qədər idi xidmət edirdi? 9 ay xidmət etmişdi, 1 illik xidmət vaxtı var idi, 2-3 aya qalmışdı, mayın 2 ayı, 3 aya qalmışdı, günləri sayırdı haradasa. Bəli, aprel hadisələri çıxdı, orada da heç kimi heç nə demədən cəsarətlə döyüşüb, yaralı vəziyyətdə də olaraq dostların dediyinə görə çox fəal döyüşüblər, yaralı olaraq da irəliyə gedib son ana qədər. Bunlar da dövlətimiz, xalqımız tərəfindən qiymətləndirilib. Son cəbhədə də 5-6 günləşləri ön cəbhədə qaldı. İkisində, üçündə həlak olub. 8-ində Qırmızı Xat Cəmiyyəti ilə dövlət səviyyəsində, danışıqlar səviyyəsində geri alınarkən döyüşçülərimiz nəşləri 8-i gətirildi, 9-u dəfn olundu. Evimizdə də şərait olduğunuzdan görə gördünüz də, son vaxtlar çox əzalət çəkdim. Darısqallıq ucundan Biləcərdə, anam nənəsəgildə, məclisi də, yası da orada yola verdik. Sıxışdırıcı olsa da çox üzücü idi, amma məcburuq, belə deyək. Bəs bax, bu son vaxtlar, bu hadisədən sonra sizə bir maraqlanan, vəziyyətinizlə maraqlanan, gəlib bir icra hakimiyyətindən, aidiyyəti qurumlardan olub? Bəli, o vaxt maraqlanan var idi. Binəqədi rayonunda götürüldü deyə Binəqədi rayon icra hakimidir. Biz öz rayonumuz, Nərimanov rayon icra hakimi, Abidin müəllim, komandası yanımızda idi. Deyim ki, o vaxtlar, bir neçə ilə həmin vaxtlar icra hakiminə sağ ol deyərdim ki, yanımızda oldu. Bir neçə ay yaxın əlaqələrdə olduq. Sonradan yavaş-yavaş işlər çoxaldı. Hamı öz işində. Sonra da heç düzü yaşayış yeri ilə maraqlandılar deyəndə, bu kiçik otağımızı dedi, təmir edək, evi dedim, dedi, lazımdır təmir elətdirək. Bu 12 kvadratlıq otağı, mətbəx, kuxnanı təmir elədilər. Belə də bura təmirli evi deyil. Yəni ki, ondan sonra da maraqlanmaq tədbirlərdə görüşürdük. Kef əhval soruşurdular, belə. Ancaq onlardan nə ev şəraiti ilə, nə həyətlə, nə dolanışıqla maraqlanan yox idi. Düzü bir dəfə belə dedim, şəraitlə maraqlandı, bələdiyyə tərəfdən müraciət olundu, bələdiyyə tərəfdən ayda 130 manat mənə verirlər. İndi bu bir ildir, iki ildir, onu, yardım kimi onu verirlər. Onun əlavə nə bayramda, nə də heç bir yardım yoxdur. Bələdiyyə tərəfdən bayramlarda düzdür, yad olunur, amma icra tərəfdən heç bir. Düzdür, xoş, yaxşı qarşılayırlar, gülə-gülə qarşılayıb yola salırlar. Əhvalla soruşurlar, nə problemim var, ev problemi deyirəm. Bax, deyir ki, hə, növbəyə götürdüyü sərəncam ev növbəsinə götürüblər, dir veriləcək, tikilir, yaxşı olacaq, veriləcək. Ad məsələsində, bizə onsuz da hər şeyimi itirmişik. Əməliyyat keçirmişəm, sağlamlığımı itirmişəm, bir oğlum vardı, onu da itirmişəm. Mən itirəcəyim bir şey yoxdur. Biz onların adının əbədləşdirilməsini istəyirik. Rayonumuzdakı məktəb adları boşdur. Məktəbə ad verilməsinə, nə söz lazımsız bakan küçə adları var, adının verilməsinə müraciət eləmişəm. Onda da deyir, müraciət eləmişik, demişik, nə vaxt verirlər, 2 ildə heç bir xəbər yoxdur. Biz mən belə anlayıram ki, xoş qarşılıb, xoş yola salırlar, iştirak edirik, ancaq heç bir hərəkət, yardım, kömək yoxdur. Bələdiyyə, bir də qızın təhsil haqqı üçün müraciət elədim, onda da bələdiyyə müraciət elədi, bələdiyyə təmiraz mənim sağ olsun, bələdiyyə vasitəsilə qızın təhsil haqqı ödənir. Ancaq bələdiyyə tərəfdən təhsil haqqı adi 130 manat verir və bayramlarda
yəni ki, ildə bir dəfə, iki dəfə bayramlarda İngilvar onunla yada salınır. İcra tərəfindən heç bir xoş münasibət, xoş sözdən başqa heç bir münasibət yoxdur. Bu son vaxtlar inanırsınız, 3 nəfər, 5 nəfər, 10 nəfər gəlində adam xəcalət çəkir. Bu son dəfə mənə lap təsir etdi. Uşaqlar gəldi, dedi, bura yataqxanadır, obşiteldir, qaçqınlar sizdən yaxşı yaşayır. Qışda soyuqdan əziyyət çəkirik, bax, balaca peç plitəsindən qızışırıq. Yayda istidən əziyyət çəkirik. Evimizin arxasında tikinti, söküntü gedir, elə o gündə heç bir ay çəkməz. Gecə ilə, tapıltı ilə televizor divardan düşdü, çartdadı, sındı, təzəsini alıram. Mənə lazım idi bu. Deyirlər, söküləcək, tikiləcək, ev veriləcək. İcriyə başçı mənlə yaxşı münasibətdədir, görəndə yarışırıq. Ancaq başçı neçə aydır, bir ilə yaxında özü ilə görüşə bilmirəm mən. Hər gedəndə mühafizə deyir, yoxdur ya da yönəldir Mavini, Şahmar müəllimin yanına. Şahmar müəllim də hər dəfə gülə-gülə qarşılayıb, xoş qarşılayıb, xoş yola salır. Onu deməzdim. Ancaq münasibət deyir, mənədir də, nə sözüm var? Deyirəm, başçının öz yeri var, sizin öz yeriniz. Yox, problemləri demişəm ona, ad verilmək məsələsidir, ev məsələsidir. Bəzi bir-iki məsələləri demişəm, sonra dedim, dolanışıq, bax, deyirəm, başqa rayonlarda verilib. Ya bir moykadı, butqadı, ticarət yeri, bir köş, bir çörək yeri, belə deyək də. Ayda mən niyə 200 neçə mən pensiya alıram, məsələn, 2-300 anası pensiya alır, 3 nəfər 18 kvadratda dolanırıq. Ayda elə 40-50 manat mən dərmanlara pul verirəm, xəstəyə, müalicə, dərmanlarla yaşayıram. Belə, o da nə deyir, deyir, hə, bildim, deyərəm, deyərəm. 4-5 dəfə getdim, axırı dedim, ki, başçı bilmir bunları. Mənə elə gəlir ki, başçı gözəl insandır, bilsə eləyər, ona çatmayıb. O deyir ki, başçı da hamısını bilirsən, elə şeylər istəyirsən ki, evdir, yazmışıq verəcəyik, obyektdir, onlar 100-150 mindir, o hələ bir xalq görək, nə inirik. Belə, mənə elə gəlir ki, o yalandır, heç başçıya deməyib onu. Amma axırda deyir, başçı da məlumatdadır, bilir, düzü. İnanmağım gəlmir, amma bu mənlə görüşməməkdə bir səyyar görüşsə də bir-iki dəfə görüşmüşək, o da dikdim görüşərik, dedi ki, deyərəm, deyərəm, ondan da xəbər yoxdur. Bir dəfə də qabağında dayanmışdım, elə orada yox idi, gözləyirdim, Nəcəf mənimlə işim var idi. Elə icranın qabağında gəzirdim, Məhəmməddə Şahmar müəllim gəzdi ki, hə, sən başçını güdürsən, gəlməyib hələ, yoxdur. Nə güdürsən, bu nə hərəkət edirsən, nə sənə dediyim, başçı da məlumatlıdır, xəbər verəcək. Bu mənə pis təsir edir. Yəni, başçı bilib məndən qaçır, mən buna inanmıram. Mən özündən deyir Şahmar müəllim bu sözü. Əgər təəssüflər olsun. Mən də məcburam ki, xalqa, cəmiyyətə, ictimaiyyətə müraciət edeyim, içmaat vadəsində müraciət edeyim. Yəni ki, mən istəyirdim, özlərinə müraciət edeyim. Şahmar müəllim demirsə, başçı mənə qəbul eləyib danışmaq istəmirsə, mən məcburam xalqa müraciətə, daha doğrusu yuxarı instansiyalara deyim. Qoy dövlət tərəfdən dəstək olsunlar mənə. Bu şəraitdə yaşamaq dözülməzdir. Qış gəlir, nəmişlikdə, indi özümüz də görürsünüz, 18 kvadratda 3 nəfər. Buna dözürük. Ancaq evə 3 nəfər qonaq gələndə adam xəcalət çəkir. Bir söz deməsə də çıxanda deyir, düzdür, dəstək Mətanət xanımgillə gedirik, ailələrə dəstək oluruq, hamısına möhkəm, yüksək, ruh yüksəkliyi veririk. Bizə deyir, harada olsan, deyirəm, inqilabda oluruq. Deyir, hə, orad milyonlər məhləsində, dövlətlər məhləsində yaşayırsınız. Deyirəm, hə, üç mərtəbəli deyəmiz. Heç bir şey demirəm. Ancaq indi fikirləşirəm ki, əgər doğrudan da bilib mənə nəzarət etmirlərsə, çox təəssüf. Mən məcburam yuxarı instansiyalara müraciət edeyim. Baxın, dəyərli izləyicilər, mən Şahmar müəllimi tanımıram, yəqin Mətanət xanım tanıyır onu. Əgər həqiqətən də Şahmar müəllim bir şəhid atasına o münasibəti bəsləyibsə, çox ayıbdır. Çox ayıbdır, mən bunu ayıb hesab edirəm. Əgər sizi deyirsiniz ki, gəzirdim deyirsən, başçını güdürsən. Bir şəhid ailəsi başçını güdməli deyil. Başçı gəlib onu evində ziyarət etməlidir. Mərsin şəhərinə getmişdik bu yaxınlarda. Bələdiyyə başqanı, deməli, bir-bir şəhid ailələrinin özü şəxsən evini gəzir. Şəxsən, onların problemi ilə maraqlanır, onların iş şəraiti ilə, nəm, onlara əkin sahələri verib, nəm, nələr verib, nələr verib. Bələdiyyə başqanı bilirsiniz, orada bələdiyyə daha çox səlahiyyətlərə malikdir. Bizdə amma icra başçıları, icra hakimiyyətləri də o səlahiyyətləri eləyən. Baxıb qibdə etdim ki, yəni bu necə olur? Şəhid ailələrini necə yüksək tuturlar, necə baş üstündə tuturlar. Bizdə şəhid ailəsi gedir, icra başçısının qəbuluna düşə bilmir. Nə qəribədir bu. Və Mətanət xanım, siz özünüz bax bir təşkilat olaraq bu Sabir müəllimgilin vəziyyəti ilə bağlı nə iş görmüşsünüz? Sara müraciət eləmişsiniz? Baxın, mən
Bir neçə ay bundan öncə idi də, eləmi? İcra Bəli, bəli. hakimiyyətinə biz getmişdik. Biz Şahmar müəllimin qəbulunda olduq. Onunla oturduq, söhbətləşdik. Elə bu mövzuları da müzakirə elədik. Və çox arxayınlıqla dedi ki, nəzarətimizdədir, bu məsələ tezliklə həllini tapar. Mən elə həmin vaxt idi ki, Sabir müəllimə dedim ki, siz gəlin övladınızın il dönümünə qədər bu məsələni həll eləyin. Bunlar səni sakitləşdirəcəklər. Çünki artıq bir neçə belə məsələləri görmüşük. İl dönümünə qədər sakitləşdirirlər insanları və növbəti il dönümünə qədər də bunları yola verirlər. Baş üstə, göz üstə bir icra başçısının müavininin danışıq tərzinə baxsam, başçını güdürsən, ay balam, bu başçı niyə əl çatmaz olmalıdır? Niyə vətəndaş və yaxud şəhid ailəsi olmaq çox böyük statusdur. Millət vəkilindən də böyük statusdur. Nazirdən də böyük statusdur. Bunlar nə yanaşırlar bu ailələrə? Siz deyirsiniz ya başqaları da mənə Türkiyə modelini, İran, başqa ölkəni göstərəndə mən özümü çox pis eləyirəm. Çünki necə Türkiyədə övladların vətənpərvərlik ruhu var. Elə də Azərbaycan balalarının vətənpərvərlik ruhu var ki, gedib o şəhid olubdu bu torpağı uğrunda. İndi bu ailələri bu nə yanaşmadır? Niyə şəhid ailəsi gözəl yaşamamalıdır? Niyə şəhidin bacısı iş axtarmalıdır? Bax, Mahir Mirzəyevin bacısı iş axtarır. İşsizdir. Bir başqa ailəyə də gersən yenə eyni problemlərdir. Görəsən nə zaman bu problemlər qutaracaq? Axı cəmiyyətdə baxın, bir Beyləqanda bir ana var, tək oğlunu veribdi. Ona münasibət pis olanda hayqırtısı hər yeri götürür və o biri analar da nə edirlər? Balasını qoruyar. Deyər mən orduya oğul vermirəm. O günləri görürsüz, o Səbail'dəki bizim şəhid qardaşı döyüşçümüzdür, kül mənim başıma ki, 3 il mən getdim, vuruşdum. Bu bilirsiniz adamı necə ağırdır, necə incidir. Çünki ölkənin vətənpərvərlik işinə çox böyük zərbə vurulur. Bugünləri biz müharibə şəraitindədir. Övladlar böyüməlidir, qəhrəmanlar böyülməlidir. Analar rahat olmalıdır ki, bugünləri Mahiri əlimdən verdim torpaq uğrunda, amma məni baş üstündə, əl içində saxlayırlar. Mahir Mirzəyevin anası çox bir şəhərdən kənarda bir yerdə məktəbdə dərs deyir. Yəni bu icra hakimiyyəti heç niyə maraqlanmırdı ki, bu ananı gətirəydi? Ana gözünün ağı qarası bircə oğlunu itiribdi. Onun dünyası dağılıb, atanın dünyası dağılıbdır. Onların bundan artıq bir günü ola bilməz. Hər şeylərini itiriblər. Niyə bu qalan ömürlərini o ömrün uzanması nə balaları bilirsiniz qanları ilə onlar üçün xidmət ediblər. Belə də ki indi Sabir müəllim də dedi ki, Mahir savadlı olan olub, 5 dil bilib, Bəli. Universitet bitirib. Bu qayıdıb gəlib işləyib, ailəsini də saxlayardı, atasını, anasını da kömək eləyərdi də. İndi mən bir şey deyim. O günlərdə çıxır müxtəlif məmurlarımızın övladlarının xarici ölkələrdə milyonluq iş qurublar. Qardaşım, bu milyonları bu xalqın puludur da. Aparmışsınız, işdə qurursunuz, yaşayırsınız da, bahalı maşınlarda da. Allah var eləsin, mən... Var eləməsin, Allah kəssin. Çünki eləsin, onlar öz ağılları ilə qazanmıyor bunu. Xalqın sərvətini talayıblar. Var eləməsin. Allah var eləsin, nəyi deyirəm? Xalqımız yaxşı yaşasın. Amma o adam, o təbəqələrin yaxşı yaşaması üçün birinci bunlar yaxşı yaşamalıdırlar. Bunların güzəranları yaxşı olmalıdır. Bunların çiynində bu vətən durur. O torpaq altında olan şəhidlərimizin hesabını onlar o isti, qışda isti otaqlarda, yayda sərin kondisioneri, amma Sabir Mirzəyev və onun həyat yoldaşı qışda üşüyür, yayda istidən bu evdə otura bilmir. Nə yanaşmadı? Biz nə qədər deyək? Mən vallahi mənə deyirlər bəzən ki, sən yaman çox narazısan. Mən bu kontingentin içindəyəm. Mən yaxşı şey görməyəndə mən necə susum? Mən artıq 2 ildir Sabir müəllimin lazım deyil, qoy o bir ailələrin məsələlərini həll eləyək sözünə dözmüşəm. Amma mən də doğrudan görəndə ki, bu şəraitsiz evdə tez-tez onlar xəstədənlər. Mən də məcburam bir gün deyəm. Həyəcan
təbili çalıram. Ölkənin birinci şəxsinə yerə müraciət edirəm. Xahiş edirəm cənab prezident. Nəhayət bu məmurların öz başlanlığından nöqtə qoyulsun. Bu nə səlib yürüşüdür bu ailələrin üstünə gedir. O deyir qəbul eləmirəm. Kim sənsən qəbul eləmirsən? Niyə baxın, ondan əvvəl mətbuatda getdi, saytlarda getdi, ata ilə bağlı, bu ailə ilə bağlı. Mən onda da müsahibələr vermişdim. Səssizlik, Nərimanovicin hakimiyyətindən bir adam zəng eləmədi ki, ay ata nədir? Bugün 3 gündür canlı yayımda sizlə biz olduq. Yenə bu məsələri gündə. Bunlar nə qədər arxeyindilər? Bunlar kimi arxeyindilər? Axı cənab prezident hər dəfə deyir xalqa xidmət edin. O, heç kimin gözünün yaşına, o bir ataların misalı var, gözünün yaşına baxmaz. Siz özünüz görürsünüz bir çoxlarını, o işlərini yaratmadıqlarını görə, vəzifələrindən uzaqlaşdırıldılar. Bu nə yanaşma da kişi, necə yanı qəbul eləmir? Niyə qəbul? 2 ildə başçı niyə kimsə deməlidir ki, başçının qabağını kəsmə, qəbula da gedəndə qəbul eləməməlidirlər. Ümumiyyətlə, Zahir Qəriboğlu, bu qəbullar fiktivni keçirilir. Göstəri üçün keçirilirlər. O qəbulların birində bir vətəndaş gedib probleminin həllini görməyibdir. Hamısı, 10 nəfər qəbul olundu, problemi həll olundu. Elə gülməli şeylərin problemini həll edirlər ki, gəlsinlər belə məsələlər. Niyə Nərimanov icra hakimiyyətindən bir nümayəndə gəlib bu evə girməyibdir? Bir baxmayıb bu ailənə. Nərimanovun yeganə aprel şəhididir Mahir Mirzəyev. Rayonun tək şəhididir, hə? Bəli, apreldə tək şəhid olub. Ümumi Qarabağdan bu tərəfə çox var. Bir 80. Apreldən danış. Apreldə bəli, yeganə şəhiddir Mahir Mirzəyev. Ona görə də susurdum, ancaq indi müraciət edirəm. Onlardan çox şey istəmirəm. Bir mənzil məsələsi həll eləsinlər, adlarının əbədləşdirilməsindən küçəyə ad verilsin, məktəbə ad verilsin, bir də yaşayış üçün dolanışlıq bir şərait yaradılsın. Çünki biz pensiya ilə dolanırıq, bu şəraitdə xəstəliklə problemlərim var. Bəlkə, onu da deyim, maliyyəyə gedirsən, hər yerdə heç bir güzəş, müavinət yoxdur, o sahədə də səslənirəm ki, 500-600 xərcləyib çıxırsan, adi qospitala getmişdim. Türk həkimi, bir iki Türk həkimi qəbul eləmədi, şəhid ailəsi kimi yola verdi. Bizimkilər amma deyir, yox, ged ora 80 manat, 120 manat, ora diqqətli olsunlar şəhid ailəsinə qarşı. Məsələn, MRT, KT keçmişəm, 500-600 xərclədim, hələ bir iki o Türk həkimləri 50 manat, 70 manat pulunu götürmədi ki, şəhid ailəsi kimi yola verdi. Deyir, bu necədir, sizdə heç bir güzəş yoxdur. Belə, bəli, bunları xahiş edərdim, mən ancaq şəhidə qiymət versinlər, şəhid xalqındır, necə deyirlər, vətən kasıbındır. Onu düz deyirlər ki, vətən elə biz kasıblarındır. Dövlətlərin, deyərdim ki, artıq evləri də var, boş qalıb, heç kirə də vermələr ehtiyacı yoxdur. Bahalı maşınlarda gəzirlər, kasıbı unutmasınlar, birinci Allahdan qorxsunlar, belə deyək. Belə dəyərli izləyicilər, Sabir müəllim o qədər abırlı, həyalı insandır ki, mən hiss edirəm o utanır baxda danışmağa. Amma mən burada müraciət edirəm bu sahəyə, yəni yetkili insanlara, xüsus olaraq Nərimanov rayon icra hakimiyyətinə ki, bu günlərim sizin o kabinetinizdə olan Azərbaycan bayrağı uğrunda qurban gedən Mahir Mirzəyev və bir neçə belə şəhid o evladlarına görə siz orada oturmuşsunuz, rahat şəraitdə oturmuşsunuz və bu günlərin bu ailələr Mətanət xanım da dediyi kimi göz üstündə saxlanılmalıdır. Mən inanıram ki, bizim bu görüşümüzdən sonra sizinlə bağlı hər hansısa bir tədbir görüləcək. Torpağına qurban olur, ocağına qurban olur. Yaşına